Burada bulaq çox uzaqdır. Hələ gelib gətirə bilmirik. Bunun qocası var, yaşlısı var. Xəstəsi olanlar vardır. Gelib gətirə bilmirik. Həm yolu pisdir. Dərəli təbəli yoldur. Həm yeri pisdir. Yumaq olmur, götürmək olmur. Suya baxaraq, çıxaraq biz oradan istifadə edirik. Kanalımıza müraciət edən Şabran sakini Günel İbrahimova bildirir ki, 2015-ci ildə onların yaşadığı ərazidə su artezan quyusu istifadəyə verilib. Lakin sonradan quyuda baş vermiş nasazlıq üzün quyu fəaliyyətini dayandırıb. O deyir ki, su bulağı onlardan çox uzaq məsafədə olduğundan gedib gətirə bilməyirlər. Vətəndaş kanalımız vasitəsilə onların fəaliyyətini dayandırmış artezan quyusunun bərpa edilməsini aidiyyəti qurumlardan xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Mən Şabran rayonunun Ağalıq kəndində yaşayıram. Burada su artezan içməli quyusu vurulmuşdur. 100 metr dərinliyində. Dövlətin xərci ilə çox sayılı xərci ilə qurulmuşdur bu. 2015-ci il. Bir ay ola olmaya məhlələrə gəldi. Məhlələrdə kranatlar vardı. Turbalar vasitəsilə kranatlara gəlir. Buradan istifadə edildi. Yəni təmiz, saf suyuydu. Burada bulaq çox uzaqdır. Yəni gelib gətirə bilmirik. Bunun qocası var, yaşlısı var. Xəstəsi olanlar vardı. Gelib gətirə bilmirik. Həm də o bulaq çox uzaqdır. Həm yolu pisdir. Dərəli təbəli yoldur, həm yeri pisdir, yumaq olmur, götürmək olmur, suya bataraq, çıxaraq biz oradan istifadə edirik. Həm də ki, onun suyu heç təmiz deyil, yəni yoxlayıblar da baxıblar görə təmiz deyil. Onun üçün də burada çox uşaqların, böyüklərin böyrəklərində daş əmələ gəlir. Birə də mənim özüm, yəni ki, malzə edirəm, yetir. Böyrəklərdə daş əmələ gəlir. Biz sizdən artıq tərzədə xarş edirik ki, biz bu artezanı yenidən bərpa etməyinizi istəyirik. Bu artezan həm safdır, təmizdir, həm yaxındır bizim üçün. Qocası var, cavanı var. Gətirə bilmirlər. Elə müəllimə sizə deyirəm ki, 40 ildir burada müəllim işləyir. Neçə baş şikayəti vardı. Yenə də o suyu məktəbə gedib gəlinə sonra su dağıdır. Yəni, çox əziyyətlidir. Əziyyətli bir işdir. Siz bilirsiniz ki, həyat suyla yaşanır. Sizdən artıq dərəcə xahiş edirəm. Burada gəlin, baxın. Çəkiliş eləyin. Baxın görün ki, həqiqətən də burada artezan quyusu vardı. Bizim motorumuzla qonşu kəndə götürdülər. Bax, qaldıq biz avara yəni. Çox əziyyət çəkirik. Xahiş edirəm sizdən artıq dərəcədə. Gəlin müraciətimizə bir baxın.